Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Salamlar, Trigin The Septim kanalındasınız və tapın görün kimdir danışan. Battlefield davam edirik. Battlefield 1 daha doğrusu və bizi... Oy, amıq! Əzmə. Hə, vabşim, bizi qabağa göndərirlər ki, davay Septim, get oraları kəşf elə. Və təbii ki, silahımız səsli silah. Səsli silahdır deyə stealth keçə bilməyəcəyik. Ona görə də gedək görə nə eləyə bilirik. Məntiqini başa düşmürəm, niyə adamı göndərirsən əgər tank varsa. Yəni, tankdan əz keç də uzaq baş kim qabağında duracaq? Aha. Gedək. Nə qəşək tankdır? Nə qəribə tankdır? Buna bax. Qabağı havada qalır. Ağırdır deyə, yəni ağırlıq mərkəzi arxadadır yəqin ona görə. Nəyəsə, gedək. Bu bizi göndərir ki, buralarla get şeylə. Tak, uzanmaq nədir? Zıdır, hə. Döy, aha. Yarar mıydı görmedi yoksa? Oy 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 bir tane kalmıştı da. Şo? Elə bu ayda iki nəfər kalmıştı ya. Neyse böyle. Belə bilsiz həyəcanlı momentlər olanda içimə soxub oynayıram prosta. Gördüyünüz kimi. Aha, bu daha maraqlı şeydir. Aha. Ha, bunu sürə bilirəm. Diyet. Düş, ha. Düş. Nətər düşürlər burada? Ha, şu E düyməsi. Bir anlıq həyəcanlandım. Bu nədir? Selb tadladır. Nəyəsə, görək buralarda nə var idi? Ooo, qutular. Nə var burada? Granat. Granat götürdüm. Burada nədir? Bu nədir? Cırıq eləyir. Buna bax. Wow, qəşək. Bu nədir burada? Drabavşik TT demiş. Yox, drabavnik zad lazım deyil, dinamitdir bu. Dinamit lazımdır, bizə inanmıram burada lazım ola. Bizə lazımdır bu çubuq. Buna belə vurub dağdasan hər şey belə. Oy, canım getdi. Oy. Burada nə var? Bu nədir? Bu nədir ola? Tulku yoxşuyur. Nədir ki bu? Hə, yerə qoyursan kiminsə ayağı dəyir, pox olur sonra. Yaxşı, heç nə. Gədə davam eləyək, onsuz da bizi qabağa salıblar. Bara, o birisi silahlarım yerindədirmi? Dayan, bayaqçı çubuq ara getdi. Vəv, amıq. Gözdə də. Deyəm, beyninə soyuq olub, düşünə bilmirsən, görmürsən tankın altında qaldım. Dayan, gözlə. Bu nətər götürürlər? Götürmək istəyirəm axı bunu. 4, 5, 6, 7. Hə, nə varım bəs? Nəyəsə, deyir get işdə. Septim işdə tərrə. Nəyəsə gedək adamları öldürək. Belə stealth keçmək mənlik deyil, çünki bizə heç bir stealth aliyyəti verməyiblər axı. Yəni bir dənə göllə atacam, sırazı. Baba, mən görür orada. Mən görürlər axı sırazı, mən nə qarım orada? Gedək, bu xiyarara gəlir. Mən yoxam orada.
Mən yoxam. Burada heç kim yoxdur. Dedim axı heç kim yoxdur burada. Yox abi, heç birində qluş itel yoxdur. Aha. Bir xiyarın əlindən qutardım canım indi. Aha, indi burada tema bilsiz nədir? Qaça-qaça gedirəm, o xiyarı döyürəm. Hə, Shizen ala. Shizen. Shizen bu arada söyüşdü almanlarda. Və bu nədir ala, mənə... Hə, achievement verdi mənə, naliyyət verdi. Bəli, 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 nəyəsə nail oldum. Həyatımda nəyəsə nail oldum. Əslində məyus eləmək istəməzdim, amma həyatımda yox, oyunda nail oldum. Eyni şey deyil. Vso? Aha. Güclü silahlar var deyir burada, künçdə... O, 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 o. Glushitelli tapanca. Sən öl. Glushitelli tapanca tapdım. Bu nədir? Avtomatik nə bilim nə, nə bilim nə? Yaxşı, qoy götürək bunu. Bu lazım ola bilər bizə. Bu bizə lazım ola bilər. Nəsə güclü. Ohoho, güclü bir şey oxşuyur. Silahlarda yaxşı deyirəm. A, yox. Bu bizdəki, hə, heç nə. Bizdəki qranat bəs eləyir. Dən, gözlə, biz bitirmədik. Biz deməli bitirmədik. Deməli kimsə haradasa yenə... Ah, qabaqda gördüm. İşarə. Xatırladım ki, bizim məqsədimiz tankı irəli aparmaqdır. İrəli aparmaq üçün də gerək belə stealth-dan keçin, buraları təmizləyim ki, tankı partlatmasınlar. Çünki hər post... bu post keçirik bir növ. Hər postda da tank əleyhinə qarşı qurğu var. Amma məsəl üçün burada biri var, orada biri var. Oy, orada iki nəfər var. Gəl birinci bunu döyə öldürək. Arxa fonda kimsə dalaşır. Burada neçə nəfər var? Baxma, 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 baxma. Uf. Başından niyə vurursan? Çöpü götündən qoy, ölsün də. Nə? Harda deyinirsən, amıq? Orada deyinir Alman öz-özünə. Shizen, Shizen zat. Aha, mən silahı altdan oxudum ki, bu silah tam susturmur. Sakit dur, sox içinə. Sox içinə. Shizen. Bir dənə orada görürəm. Shizen! Shizen! Bəli, aha. Bu da aşağıda gəlib, dənə xiyar, bax, bax, bax. İndi başına tullanın, baxsın. Shizen, eləmi? Shizen, hə? Shizen. Bir dənə əsə qaldı, bir dənə uğraş qaldı orada. Bir dənə onu da öldürüm. Bir də geridə iki dənəsi var idi. Yoxsa o elə bura gələn idi o? Allah bilmirəm. Orada bir dənə görürəm, Shizen deyinir öz-özünə. Bu bir Shizen. Bu iki Shizen. Çolaq ki, mazqala qaçırdamı adamı. Yarpaqlar qoymur, e? Bu bir Shizen. Yox, bu neçənci Shizen oldu, ala? Hə, vso, təmizlədik, qəşək.
Qaşay, qaşay, Septim Stealth keçə bilirmiş. Əlasan Septim. Özümüz özümüzü tərifləməsək kim bizi tərifləyəcək bax. Siz bu videoya baxana qədər onsuz da buraları keçmiş olacam. Axş, davam eləyək. Bu arada babat keçdi ya, belə tutmadılar, eləmədilər. Birinci dəfə düzdür, iki dənəsə bizi şeylədi, amma ayda, gülləm yox də. Ayda, gülləyə fikir vermədim, hə, blə. Gülləyə fikir vermədim, gözləyin, hə, güllə tapmaq lazımdır. Aha, burada silah var, silah yeridir, bu silah postlarıdır. Silah postları tapın görüm nə ilə doludur, bəli, silahla doludur. Bu da qranatdır, bu mənə lazımdır, bu nədir? Aha, bu nədir? Avtomatlaşdırılmış trench. Trench nədir? Yaxşı, silah növü. Bu... Oha! Bu nə dala? Bu nə də? Nə qəşə şeydir, onu saxlayıram, xoşuma gəldi. Bu nədir? Bundan vardı, onsuz da məndə təmir eləyəndir. Bu nədir? Sigaret zat. Balta. Yaxşı. Bəs mən gülləni harada dəyişim? 5-cə gülləm var axı. Bu nədir? Nə deyir? Ha, hara gedsən? Heç mənə demədi. Öz-özün orada nəsə danışdı, sürdü, çıxdı, getdi. Dəyin, gözlə, burada biz yer altı keçiddə məncə yaxşı şeylər olmalıdır. Bax, burada. Burada yəqin ki, ya silah olacaq, ya güllə ağzından da, yəni nə olar ki? Bu nə də? Şərab zavodu deyilə bir. Az görüm, güllə var. Of! Bu prizelli nədir belə? Of! Amma prizel işlətməyəcək, çünki biz hardcore gedirik. Birinci dünya müharibəsindən nə prizel, ay qaqa? Prosta tem oldu ki, yox deyil, güllə yoxdur. Bu yaxşı bir şeydir, amma saxlayaq da bunu gülləsin. Bunu gülləsin, saxlayaq, məcbur. Yəni, az görüm, burada var. Burada nə var? Sniperdir, nədir, elə bir şeydir. Yaxşı bir şeydir, prosta nə bilim. Bizə elə lazımdır ki, sürətli bir şey lazımdır. Bu nədir? Hood Automatic Optical. Bunun neçə gülləsi var? Yaxşı, gəlin bunu götürək. Gəlin onu götürək, bu daha maraqlıdır. Gözlə, əsas silah budur. Əsas odur, əsas bu nədir? Yaxşı. Qumbara atan deyə bilə bilə, ona bax. Yaxşı, gedək, cəhənnəm, güllə tapanmadıq, stealth-la keçərik, baltala, baltaya. Balta deyil, nədir bu? Tikanlı dəmirdir, nədir bu? Tikanlı dəmirlə döyə-döyə gedək də, məcbur. Ayaqləmə məni, gözlə. Aha, burada işte bizdən əvvəl kimsə partladıblar. Maraqlıdır, görəsən kimi. Bizimkidirmi? Yoxsa onlarınki. Yəqin ki, bizimki. İndi buradan iki dənə yol var. Soldan, sağdan, hardan gedim? Üstlə gedək. Üstə olmaq daha yaxşıdır. Və bəli, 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 bəli. Bizi kimsə işte qarşılamağa hazırlaşır orada. Aha, post. Yaxşı. Gəl bura. Gəl sənin ağzına şayzin. Gəl bura. Bu arada şayzin alman dilində səhv eləmirəmsə pox deməkdir. İçinə pox zad belə. Aha, orada xiyar məni gördü, hiss elədi. Görmədi, hiss elədi. Bir də nəsə orada posta durur. Uzaqda başda bax. Onu qoysam, oy da çox pis olacaq. Yox, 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 mən görmədin. Meydi daşmaq da olmur, meydi daşıyardım bəri. Üstündəki qumbaraya da bax, 5 dənəli. 5 dənə yox, 6 dənədir. Elə bundan ötürü gəlmişdi. Şo, elə bu. Aha, indi bir sistema nədir? Yuxarıdakı mənə yaman maniyə ola bilər. Güllə də yoxdur ya, güllə olsaydı.
bir 5 tane de gülle olsaydı hamsını bir bir biçerdim. 2 tane gülle israf elədim bayaq. 5 tane artık güllem olsaydı kaş. Ne de? Durup mu gözü. Ah, ben görmüşsen xiyar. Görmüşsen ki beni. Görmüşsen. Ay bile ikine. Ay bile. Scheiße! Hier ist doch jemand! Ah, tökülü bele. Tökülü bele. Ah, ne terör? Ne tez öldüm hala. Of. Özür istedim. Mikrofon bağlamışdı. Bu şey ne de bu? HP barı görmürdüm. Canım ne kadar. Gördün mü burası? Kızartı. Yaxş. Gözlara gedirdik. Qabağa tarafı gözler oradan geldi yansıdı. Yaxş. Dayan mən. Ayda mənim köyünün silahlarımı qaytardı. Yoxsa mən de... Ay yox, elə bildim ümumiyyətlə oyunda geri saldı mən elə bildim. Demek bu xiyar biraz bura gəlsin ki 10 meydi sonra orada qalır, 2 nənəsi gəlir. Oş, ay, yox, ay, yox. O bura yıxılmamalıydı. Bir tane de oxuyar qaldı, bir güllə, bir ateş. Yox, şayzın, sənin ağzına, sən, sən de ağzına şayzın da bilə. Oho, yox, bu neydi lan? Yox, o neydi? Ne pisdeydi? Ah, kiməsə koydum orada. Gözdə. Ne pis elədi lan? Ne pis vurdu, o neydi sən canım? Ay, tanka döşüyürlər gözdə. Olmaz, tanka döşəmək olmaz. Oy! Hardan? Wow, Shizen. Shizen kardeş gözde. Buna bak ya. Gözde bunlar ne gidemdiler ha? Olmaz. Al. Kulağın dibinden. Başka kim arada kaldı? Hadi du hast. Ich bin, ne bileyim. Alman dilini ne bilirim başka. Niye ölmür bunlar? Silah dəqiq deyil, hoşuma gelmedi. Hepsi o keçdi, qəşəng. Oy, məftirlər deyəsən dalımı cırdı. Özde çok pis şekilde çünkü canım. Hə yox, bərpa olundu bir şey. Can öz-özünə bərpa olunurmuş, elə bildim olmur. Bu silah hoşuma gelmedi, dəqiq deyil, ona göre bu nədir? Pistol sweeper. Tapancadır. Niye inirəm tapanca? Qoruyucusu yoxdur. Bu da qumbara şeydi. Qabı. Qabıdır nədir? Qutusu. Aha, mənə bir siz normal yani belə silah lazım. Dəqiqliyi normal olan. Çünki mən özüm çolağam. Silahın özü də çolaq olsa, bak, şekiqa çolaq. Bu nədir? Ah! Yo, repair tool'u qaytar. O raket atanı idi və ikisindən birini seçə bilərdim. Ya bunu ya da ki raket atanı. Mənə isə raket atan yox, daha çox təmir zibili lazımdır. Çünki tank xarab olur. Tankı vaxtında təmir eləmək lazımdır. Və mən başa düşmürəm. Burada New Jelly bu boyda yerdə silah yoxdur heç arada. Böyle qəşəng silah. Ha, bu nə də baxçindən çıxır? Bu boyda kutuya bu nəm balaca pox qoyublar. Aha.
Aha, aha. Bu da öz havasını, öz kayfına birden sürür ki. Tələsdirir məni. 2 dəfə tələsdirdim. Gözlə də gözlə bir dənə silah tapım. Bu nədir? Aha, məncə bu daha yaxşıdır. Bu nədir? Aha, bu hər yerdə var deyə məncə bu daha məntiqlidir götürmək bunu. Yəni hər rəqibin üstündən düşür də bu. Gözlə gözlə tank. Tak, gözlə. Budur. 3, hə 3 gəl bura. Vəsə, təmiri arada belə təmir eləmək. Ey, təmiri nədir? Tankı arada belə təmir eləmək lazımdır. Təmiri arada belə təmir eləmək lazımdır, hə. Aa, arxamızı qoru deyir. Aa, mənim özümü arxamı qoruyan lazımdır. Məzələnsən, bu boyda tanksan. Ay, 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 qayt, qayt, qayt. Oy, sürəm oğlu, sür. Tankın içində girə bilərəm, nə olar? Hədi, tayan da. Oy, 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 bu nədə la? Bu nə çolaq silahdır? Yaxşı, mən özüm çolağım. Qumbara bak, qumbara olmaz. Olmaz, olmaz qumbara. Bu nə silah çolaqdır? Bu nə silah çolaqdır? Bu nə cümlələrdir? Bu nə söz birləşmələrdir? Aha, başqa silah var. Bu nədir? Ver bunu. Biraz da bununla oynayaq. Güllə var burada. Yes, güllə, güllə, bəli. Gəlin elə bu silahlanca gedək. İşte bəlkə buna da nə vaxtsa güllə tapdıq. Oo. Bura silah cənnətidir ki. Bu nədir? Roket silahı. Gəlin bunu roket silahına çevirək. Ay, yo, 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 yo. Qaytar, qaytar. Qaytar, yox, elə şey eləmək olmaz. Tak, bunu götürək. Bu qumbaralar daha xoşdur. Bu nədir? Madsen MK Storm. Bunu da götürək Storm əlimizə. Qəşək silah da öz aramız. Bu nədir? Switch Tank Gewehr. Tank Gewehr, yaxşı. Gözlə görürüm. Bilmirəm hansını seçim. Bu nədir? Of. Of. A, uzan. Bo, bu sniper fason bir şeydi. Moşlu bir şeydi. Amma yox, qoy saxlayaq, xoşuma gəldi bu. Uzanıb vurmaq. Baxmayın da, o da taktika tələb eləyir. Bu nədir? Burada ümid edilən maraqlı bir şey var. Bu nədir? Uf, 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 uf. Bebop nədir la? Bebop ayağı altı şey, o iki dənə ayaqlardır sniperin üstündə. Aha, uzaqda adam görürəm. Adamdır mə o? Oş, oturan, uzananda bax bir şey işinə görünmür. Buna bax, buna bax, buna bax, buna bax. Bax, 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 bax. Vizinə də deyil. Ay, cırıq cırıq elədi deyən adamı. Ayda, balaca tabut gəl. Toyboxdan çıxan maşın gəlir. Aha, indi burada tema nədir? Oy, pis qoydu, çox sözlər. Tüstürətməyin. Tüstürətməyin. Olmaz burada, burada prost belə götürüb getmək lazımdır. Başqa yol yoxdur. Bu arada bu qumbaradan atmaq lazımdır, balacı tank partlasın. Yoxsa, oy, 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 olmaz elə eləmək. Tankın canı getdi amıq. Gözlə, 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 gözlə. Tank səbəb. Oo. Mən vurur. Xiyar sən əsən. O boyda raketi bir dənə mənə vurmaq. Bilsəm şeydir. İsrafdır. Ona bax yıxı partladı. Abi bir-birini partladılar. Bunlar deyəsən elə buna görə uduzublar. Birinci dünya müharibəsini. Çünki xiyarlar israf eləyir konkret hər şeyi. Tank partir gedir ala.
Ah, tank. Ah, yox, tank əleyhinə granat. Tank getdi ala. İşvax, işvax, iş gözlə. Davam eləyər işvax, işvax eləməyə. Gözlə, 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 gözlə. Gözlə ala, tank yanır. Tankı təmir eləyim biraz. Balaca cüppulu tank deyil, poxa poxa qatan. Bu bir. Kim qoyur yaxşı tanka? Sən nə varsan burada amıq? Oy, kimdir o qoyan? Hardan qoyur özdə? Hə, gördüm. Da yuxardan qoyurmuş. Gözdə mən də sağa gəlib qoyacam silahla. Gözdə səni güllə ilə öldürməyəcəm. Sən var belə başına döşəyəcəm bunu. Şo? Ne deyir? Aha. Dayı bilmirəm hara çevirirəm. Prost qoydum bir yenə. Of. Yox, gəl birinci baxaq görə hardan tökülüşürlər bunlar. Oho, balaca balaca şey pox gəl gözlə. Bu bura lazımdır. Ayda balaca gəldi getdi. Gözlə, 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 balaca gözlə. Tərp. Balaca gözlə. Yox, yox, öldüm ala. Kim silahın arxasında ölər? Gəldi sıfatıma oturdu, ona bax. Uşaqlar, mənim belə oyunlarda, ümumiyyətlə bu tip oyunlarda tez-tez ölməyim normaldır. Çünki həqiqətən də daimi şəkildə oynadığım heç bir shooter oyun yoxdur. Yəni Valorant, CS:GO heç birini oynamıram deyə vərdiş olmamışam, yəni bütün bu poxlara da. Yəni tez-tez silah çevir, tez-tez nə bilim. Ən optimalı bir siz nədir? Bax belə gəlirsən. İndi xiyarlar gələcək, tökülüşəcək burdan. Keçən hava burdan tökülüşmüşdülər çünki. Birinci bu xiyarları öldürək. Oy, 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 oy. Olmaz axı belə. Bunlar çox pis eləyir, xırdadılar. Haradadır bu tank? Bu bir. Davay dəyiş, davay, davay, tez-tez dəyiş. Tankın canı gedir. Ana o xırda, hara getdi o xırda? Hara getdi o toybox maşını? Həbtə burada. Bunlar niyə belə balacadır? Şu. Gözlə, gözlə, gözlə. Düş, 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 düş silahdan. Townspeed nə dedi? Nə deyir o? A, gözlə, gəlmiş, təmir edeyim tank. O, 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 məftir götməyir işte gözlə. Bunu bir dənə tez təmir eləyək. Çünki işte tank da partlasa ucuruq. Özümüz ölsək de ucuruq. Bəs tanka niyə minmək olmur? Mən tankın minmək, tankla getmək istəyirəm de. Elə şey niyə olmaz? Açıq döyüşdür də. Şurada nə var bu arada? Aha, dinamitdir. Bəs sən niyə tərpənmirsən? Tərpən get də. Bu nədir? Roket silahı. Roket qan. Ya, oy, oy, oy. Olmaz axı belə eləmək. Siz belə risk tökülüşürsünüz. Düz. Düz qarnımdan qoydu. Mənim canım niyə tez gedir burada? Neyse, mən nubam uşaqlar, nubam. Yaxşı, eb yox, eb yox, eb yox olan şeydi.
Qəşəy. Qəşəy. Uçdu göylərə. Pek kimi. Qəşəy. Nətər? Əb. Ya. Qəşək edirdim. Artıq tamah baş yararmış. Nə oldu? Day, nə oldu? Uduzuram. Nə oldu? Uduzuram. Belə eləyək də onda. Aha. Busa Counter Strike ya Point Blank deyil risk çəkəsən. Qırağa frag vurasan. Oy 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 gəldi, gəldi cupulu. Cupulu kişi gəldi. Çox görmədim mən. Buna niyə belə rəhli eliyiblər silahları? Baş aça bilmirəm. Uf, güllə dəydi qayıtdala. Rikoşet. Hədi tərpənmə də balaca. Aha, indi bu dəfə uduzacam deyəcək tankını partlatdılar. 100% elə olacaq bax bu dəqiqə. Aha, save olundu yoxsa nə? Hə, deyir burada lazımsan. Gəldim, gözlə. Ha, qara vəsa qayıtdı. Yaxşı, gözlə qayıdıram. Şükür hə, icazə verirlər tanka girməyə. Atası tərəfindən çölə atılmış qız kimi qalmışdım ortada. Nə içəri alan var idi, nə çöldə saxlayan. İndi gözlə ağzından. Aha. İndi mən sürürəm, yoxsa mən güllə atıram. Şo? Elə bir dənə buranı belə keçmək üçün mən 3 dəfə öldüm. Bu oyunun mənə yazığı gəlmir hə. Aha, nəsə pox çıxdı tankda. Yaxla, yaxla gör deyir burdan kəndə nə qədər var? Rayona, kəndə, rayon, hə, kənd. Kəndi görsən? Hə, görürəm. Tanklar, tanklar görsən? Uf. Uf. Hə, görürəm, amma deyir bizimki deyil dayı. Bizim tankları ələ keçiriblər, üzrə rəngin zadı dəyişiblər. Vabşam, bəsə nə lazımdırsa hər şey o kənddədir. Yaxşı, gedək Edward. Getdik. Uğurlar. Amma sən niyə gəlmirsən bə, sən niyə gəlmirsən? Və bəli, susturuculu tapancamızı əlimizdən aldılar. 100%. Hə, gəl bura deyir. Come over here. Here, is going nowhere and he'll be dead by morning. We're fucked. What's it? You're just gonna abandon the mission, are you? Don't you get it? Finch, Pritchard, all of us. We've been fucked all along. Neyse, deyir ki tank heç ara getməməlidir, çünki səhərə qədər sağ çıxmayacaq. Don't you ever talk to me like that. I've run more fucking missions than you have had hot dinner. O da deyir ki olmaz da belə eləmək. O da deyir mən səndən çox missiya keçmişəm. Onda rədd ol get. Dayan, yox ha. Hə, təbii ki silahım yoxdur mənim o. Nə gözəl mənzərədir. Düzdür, pis mənzərədir, amma gözəl mənzərədir. Bir dənə buralara baxın. Of. Aha, deməli tema nədir? Tankın detalları var. Şəhərdədir tankın detalları. Cücələr idi o.
Ve bize deyir ki şehre git, şehirden götür tank detallarını. Gözde, qabaqda döyüş gedir ya nəsə gedir. Bir dana bura gedin birinci. Bir de ətrafı izleyim, görüm nə hardadır, kim hardadır. Sniper çox səs çıxaracaq, ona görə sniper variant deyil. Uf. Bunu deyən Septemin qarşısına oyun sniper çıxartdı, özü susturuculu. Uf. Bu oyunu sevirəm. Bu oyunu sevirəm də, yəni bir dənə siz bu mənzərəyə baxın. Aha, AQ düyməsindən işarə eləyə bilirəm kim hardadır. 3 nəfər görürəm hələ ki. Aha, 3 nəfərdirlər. Burası belə bir tema var. Mən bunları tez-tez atan silahdır yoxsa? Aha, oxuyarı görməmişdim, bax. Bax, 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 oxuyarı görməmişdim. Uf, dəydi amma ölmədi. Çox pis. Bu da belə. Başqa? Pişo? Elə bu? Nəysə, bu şeylərin, bunun adı nədir? Nəysə, un üyütmək üçün yer. Nədir bu zibilin adı? Bura gedirik. Çıxırıq oradan. Güllə varsa güllə götürürük. Camatı qırırıq, çıxırıq. Pişo. Missiya bundan ibarətdir. Tankın detallarını götürməliyik də, təbii ki, birinci. Nə yaxşı bura şey qoyublar, susturucu. Bura nədir ala? Tualet quyusudur, nədir belə qaranlıq içi. Burada nə var maraqlı? Aha. Yo, varmız dostumdan. Burada nə var? Aha, çox qəşəng silah da amma səslidir. Səssiz nə var burada? Tulka şərab lazım deyə mənə. Tulka şərab deyilir, o bizdəki bombadandır. Burası bombanı necə istifadə edeyim, ara istifadə edeyim, heç fikrim belə yoxdur. Hə, indi mən burada nə qarmalıyam? Mən burada... Bu nədir? Qapını örtə bilirəm. Nə indirəm qapını örtə? Bəh, bəh, bəh. Necə də rahat dağılmış evdir. Burada tankın detallarına baxmalıyam. Aha, burdan deməli bunu qoparıb aparmalıyam, hə? Aha, qopartdım. Aaa, 4 dənə götürməliyim. Burdan çıxart da 4-ünü də, amıq. Hə, bəli, naliyyət qazandım, qəşək. Nədir bu? Götür da 4-ünü də burdan. Niyə götürmürsən 4-ünü də? Qəşək silahlar var. Prosta digər ki, mənə bundan heç biri bu dəqiqə lazım deyil, çünki hamısı səslidir. Yaxşı, gedək. Davam eləyək. İkinci pozisiyamız hardadır? Sol tərəfdə ya sağ tərəfdə? Əslində görsənir hamısı xəritədə. Sadəcə mən istəyirəm bu... Bunun adı nədir? Bu şeyin adı. Bunun adı nədir uşaqlar? Rəylərdə yazarsınız da. Bu adı həmişə yadımdan çıxır. Daha doğrusu bir çox şeyin adı həmişə yadımdan çıxır da sadəcə... Aha. Gözlə, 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 gözlə bir çıxım, sonra deyərsən da nə varmaq lazım, gözlə. Bu nədir? Aha, qırmızı qutu, nəsə maraqlı bir şeydir. Aha. Nədir o, bilmirəm. O, elə bil ki, əlavə... Mən özüm verdiyim suala niyə özüm cavab verirəm? Konkret mənə bu anormal xasiyyət yaranıb. Aha, mən adamları görmürəm axı. Görürəm, orada bu bir dənə, iki dənə. Amma ortalama 4 dənə olur, ha, belə başa düşdüm. Aha, ha, bir dənə də gördüm. Bu 1, bu 2, bu 3, bir dənə dolmalıdır. Ha, bax, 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 görürsünüz, bir dənə də o. Bir dənə dəqiq baxaq görək, heç arada yoxdur ki, başqası.
Mənə elə gəldi ki, yoxdur. Ona görə də birinci babunu öldürək. Bu xiyar orada çünki... Aha, bu da elə durub ki, mən buna güllə qoysam, burada ehtimal var ki, dəyməyəcək buna. Bir az sola çəkil, papraçki. Qəşək. İndi bu buradakı xiyar tankın altında qurdalanır. Mən onu ağarmalıyam. Mən onu belə eləməliyəm. Birini belə qoyum. Yox. Yox, yox, səhv elədim. Neyse. Ha, dedim də bir dənə də var. Neyse, güllər 3 dənə güllə. Aa, yox. Yox, damıq çıxar başını. Bu niyə ölmədi? Pardon. Nə durmusan burada? Aha, xiyara bax. Aha, maşın. Bu nədir ola? Oo! Qalx amma hara qalxsan? Düşürsən. Uy. Uy, belə şey də olurmuş. Ay, yox, belə şey eləmək olmaz. Oy! Oy! Ala dağıtdım bütün evimi. Ala öyüm dağıldı, öyüm uçdu. Hayda. Nə pis dağıtdı ala. Bu bir. Oy, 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 oy. Ala mənki de çevirib izinə deyilə. Yox. Uf, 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 uf. Yox, oy, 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 hardan bildin ora gəlirdim amıq. Harda sənə görmürəm səni. Aha. Güllənin sürətini nəzərə almamışdım. Bəli, təbii ki. Nə gəlsə, nə buradasan? Siz harda gizlənirdiniz ala bu boyda? Evlərin içində mi yatırdınız hamınız? O da bir dənə xiyarı görürəm, tankla neşələnən. O da bir dənə yaralı olmalıdır. Daha stealth keçməyin mənası yoxdur, çünki batırdım, yaxdım stealth-ın içinə. Ona görə də elə hamısın, buna bax, cırıq. Oy! Hardan? Ha, gördüm. Görməz olaydım, yox, yaxşı ki gördüm. Neyse, gözlə gəl bura. Qaranlıqda döyüşməyin tərəfdarı deyiləm. Kim qoyur mənə? Hardan qoyur özdə? Qumbar atmağına bax, uğraşın. Burası yenmədi. Bir dənə uzaqda qaldı, bir dənə də raket atanda qaldı. Yaxşı. Özüm niyə məhv dilə çırpıram gedib? Haa, buradakı getdi də deməli, vəsio. Haa, buradakı imiş deməli, qumbar atmağa gələn lox. Azından burada hər yerdə güllə var. Bu belə getdi. Aha, orada da kimsə var. Bu nədir belə? Aaa, güllənin şey, dənəciyi atabilirsəm, atabilirmişəm. Burası da atıb fikir yayındırmaq üçün, stealth keçmək üçün təbii ki. Burası da mənim stealth-ımın içində pox oldu axıcı. Hə,
Mən stealth-a keçə bilməyəcəm. Bu nədir? Bu sizdə olan silahdır. Mən heç lazım deyil o. Normal bir dənə silah yoxdur səssiz. Ki mən burada stealth-a davam edeyim. Mən yoxdur nə aləcəyik? Stealth-a davam eləməyəcəyik. Bu 2. 2 dənəsi qaldı. Yaxşı, gedək 2 dənəsi qaldı. Burada da xiyar gəlir bir dənə. Axşamınız xeyir. Gecəniz xeyirə. Aha, orada bir dənə də görürəm. Evə girək evlə. Pısaqdan zaddan yoxdur, üstünə ataq. Bu da belə. Aa, onun başında da adam var imiş. Nə qəşəy, bəxtə bax, mən də ora qalxırdım kakras. Gəl düş, gəl, gəl. Gəl, Firdovsi, gəl. Axşanız xeyir. Səndə silah nədir? A, məndəki silahdandı, eləmi? Yox. Məndəki daha qəşəkdir. Gözə ya yuxarıda səndə nə var idi? Yuxarıdan amını pitsək. Deyəsən kimsə meydi gördü çünki. Nəsə gördülər meydi ona görə. Daha ki görməli idilər meydi. Əş hara qaçırsan? Buna bunu gizlənməyinə bax. Şo. O, o, o! Yox! Nə nə tər oldu? Nə oldu ola? Nə baş verdi ola? Ha, alovatan cındırlar. Var bu oyunda, bəli. Gözdə bunu baçokundan vurmaq lazımdır, yoxsa öldürməyin mənası ölməyəcək yoxsa. Bax belə. Vsyo, zırh paket kimi partladı. Bu nədir belə bu arada? Ata minmək. Oba! Əbəl, mən niyə demirsiniz belə şeylər var? Buna qayrı, yaxşı sənə. Ay kişi. Vaya. Nəsə bu baqa düşüb burada. Bu nədir? Aa, stealth deməli belə işləyirmiş. Qadaş, belə eləməliymişəm. Yaxşı, bu bir. Bir dənəsi qaldı. Sonuncunu da gedək, açaq götürək. Hepsi o. Burası mən atla istəyirəm gedəm. Gözlə, epik bir şey eləmək istəyirəm. Aha. Yaxşı, qabağa gedək. Hə, gözlə, ehtiyatlı. Antitank rakül bombam da var. Banda. Bu boyda atsan bura çıxamırsan. Nə pis, at sürmək heç rahat deyil. Dayı bilmirəm, real həyatda elədi ya yox. Düş görməyə, düş. Düş, mən də dedim epik bir şey olacaq indi. Heç nə də olmadı. Görək burada nəsə, səssiz nəsə varmı?
Mondragon Sniper. Nasıl epik bir şeydi abi. Neyse götürək görək nədir işlədər. Bunu götür, gülləsin dəyiş, gülləmiz boldu bu silahda. Kimisi öldürməliyəm burada. Aha, qəşəşə götürdüm. Hop. Söz sonuncu detalı götürək, gedək qaydaq tankın yanına. Söz, tanka qayıt. Yaxşı, söz ta ki atla qaydaq. Atla daha tezdir. Aha, qara besə qayıt. Qara bes hardadır? Bes şeydir də bu adlı bu arada yəni. Yes, qara bes nədir deyir bu? Ama görsün indi istəyəndə tullanır. Bax indi tullanır. Yoxsa bayaq cıplı bir yeri keçə bilmirdi. Dünya bax, raketlə nətər dağıdıblar. Burada bu oyunda deməli bir çox binalar dağılır da, yəni binalar, tikililər, hamısı dağılır. Əslində maraqlı bir şeydir. Birdən olur rəqib gedir, məsələn, hansısa bir qalanın içində gizlənir. Yavaş yavaş onu çıxardırsan oradan qalanı dağda. Yavaş yavaş. Bax, bizim tankımız haradadır? Buralarda bir yerdə olmalıdır. Xəritə ilə göstərir. Bu qılıncı özümüzdən götürə bilmirik belə doğramağa kimsə. Kimsə tankını əl atdı, belə çıxardırsan tankın deşiyindən qılıncı soxsan bir ışıq. Çölə. Şo. Səni də azad eləyirəm at. Get. Davay, getdin. Get damıq. Yaxşı getmir. Oo, va va va. Ha, qoyma. Nəyə basmaq lazımdır? Nəyə basmaq lazımdır? Ah, kişi xilas elədi, sağ olsun. Cındres bizə kömək eləmədi, azından burada sağ olsun, xilas elədi. Dur, ölmüşdün ha, dur. Bu silahına bak, özündən geçədi. Sürücü sənsən deyir. Yol taparıq. Nəsə böyle bir şey. Yaxşı iş gördünüz bəylər. Mən burada oturdum və vururdum özüm üçün siz ama yaxşı iş gördünüz. Zor elədi ya. Hə. Bu bunu satmadı da. O çördə o birisi qaqaş getmədi heç ara. O bizim xoşlamadığımız. Getdik. Nə oldu? Hər şey düzələdi axı. Hər şey. Benzin qutarıb damıq. Deyib bütün həyatımı ancaq prikazlar, əmirlər izləyərək yaşamışam. Oşun, içinə pox olmuş maşın, nə olub sənə deyir. Davay da, davay bes. Özün taparla getdik. Davay bir dənə də. Davay! Qəşək. Qəşək. Kişi belə şoka düşdü. Əlini üzmüşdü. Bu xiyar bu arada Doktor Octopus oxşuyur ha. Hey Edward deyir, sənin söhüşlərini xoşlayır tank. Qəşək. O, buna bak, yarısı dağıldı. Hara gedirik? Aha. Oo, uzaqdan onlara bax. Oo, rəqiblərimiz çoxdur, rəqiblərimiz çoxdur. Bildiyimiz World of Tanks oynayacaq indi. Nəsə, o xiyarlar orada nəsə danışırdılar öz-özünə. Orada deməli bir dənə tank var. O tankın olmağı heç yaxşı əlamət deyil. Çünki güclü tankdır, bax bu. Ay soba belə yanlı döndər, qəşək. Burası heç vura bilmədim. Qəşək, bir dənə qoydum. Bir dənə də qoydum.
Bir dənə də qoy. Qəşək. Deməli o tankı partlatmalıyıq. Ondan sonra rahat nəfəs ala bilərik. Çünki o bizə əsas... Da bir də bu cığana poxları da öldürmək lazımdır arada. So, qəşək. Tankı partlatdıq. Qaldı dığana tanklar. Xırda xırda. Aha, nailiyyət verdi bizə oyunda. Aha. Nailiyyət verdi ki, oğurlanmış deyə bilə deyim də götürülmüş, qənimət götürülmüş tanklardan birini partlatdım. Partlatdım. Aa, mən deməli prosta qabağa getməliyəm. Konkret bir istiqamətim yoxdur ki, belə yolla getməlisən, hə? Uzaqdan görürüm. Oy, kim qoydu mənə? Ha, balaca tank. Ox. Bunu da partlatmaq lazımdır. Bu birdən içinə adam doğulub çıxar. Kim bilir. Bu texnologiyalar, Alman texnologiyaları. Aha, bir dənə də görürüm cığana. Bir dənə qoyduq. Bir dənə deyə yoxsa neçə dənə? Di get. Hələ buna. Di get. Ay, vav, granat zad yox. Gəl belə elə, bunları piçək. Dayan, granat zad olmaz eləmək. Yox, bəylər, elə şey eləməyin. Elə şey eləməyin. Siz balaca adamlarsınız, siz tanka qarşı getməyin. Bax, indi səsini çıxarmasaydın, evdə prosto otursaydın, öldürməzdim heç birinci. Gözlə qoy, təmir eləyək tankı biraz da. Çünki bilmək olmur nə vaxt, hansı tank ortaya çıxır. Aha, burada görürəm nəsə işarə var. Bu nə işarədir? Aha, burada da deməli nəsə var. Vurduq ki, daha heç nə yoxdur. Körpünün üstündən... Aha, cübbulu tank var bir dənə də orada özündən istoriya çıxaran. Oy, cübbulu dedim də. Bu heç yaxşı deyil, bunu birinci partlatmaq lazımdır. Balaca gələnə qədər. Balaca öcə gəldi, ona bax. Balaca olmağına baxmayın, çox pis vurur, çox pis incidir vuranda, buna bax. Bu hər dəfə qoyanda o tosu yadıma çürə deyə incidir brad, yandırır brad, bax o. Balaca çərkə kimi bir şeydir amma çox babat vurur. Sonra başqa nə var? Deyirəm zorğı, bir dənə tank fikir ver, müharibənin yarısını qutar deyəcək. Heç kim kömək eləmir, heç nə eləmir, özümüz prosto gedirik detal. Arada adamlar ölür içindəki, onu da dəyişərik. Dəyişsək. Əslində yox, onun içindəki adamlardır bu tankı belə eləyən. Bir də tankı oynayan setdir. Tuvaletdə dağıtdım. Kənd tuvaletlərinə qarşı nifrətim var. Nə deyir? Advance to Burlon Rail... Ha, dəmir yoluna deyir, çatdır özünü. Qəşək. Təmir eləyək, bir dənə çatmamış dəmir yoluna. Belə baxıram, təmizdir hələ ki, heç nə yoxdur. Ha, belə bir şey qoysam görən dağılar dəmir yolu. Aha. Dedim və sözümü geri aldım. Biraz yuxarı. Bu bir dənə. Bu iki dənə. Bu üç dənə. Dörd dənə. O lazım idi. Çünki onunla döşəyəcəkdilər. So, o da getdi. Oğurlanmış Mark 5-ləri partlatdıq. Var mı? Yenə artıran var mı? Kayfar etdilər. Buna bax. Ha, var, ona cıplı tank gəldi yenə. Tərpənmə, çərpənmə balaca. Gördünüz, balaca nə vurur? Motion deyil balaca, motion. Buradan gözləyəm, adamlar var xırda-xırda, bu bir. Uzaqda görürəm. Qəşək. Dəqiqlik zəifdir, amma bəzən tutuzdurmaq olur.
Ama məsəl üçün belə. Aha, başqa tank yoxdur. Tank, nə bilim, cupulu şey, bu nədir bu? Mikser. Kimdir oradan şaqqa-şaq qoyan? Hardan qoyur özlə? Of, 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 deyəsən güllən var idi bu. Oy. Nə pis fartladı ala. Bunlar nədir? Bunlar... Aa, biz nə varmış qala? Biz raket ambarına gəlmişik. Artilleriya şeyinə gəlmişik biz çastına. Qəşəy, qəşəy. Tək başına görsün nələr eləyirik. Aha, sonuncu alman tankın məhv olmasını istəyirəm. Sən çox şey istəyirsən, amma elə əmr verirsən ancaq. Sonuncu alman tankını biraz göstər də, göstər ki birinci hücum edeyim. Bak buna görə boynu sevirəm. Gördüm, nəsə xoşuna gəlmir, bak belə eləyirsən gedir hamısı, evin yarısı. Oy, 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 qumbara təkərin arasında. Mən tank axtarıram, bir tank həbta gördüm. Ona tank, oy. Ona tank demək olursa, bu balaca mikserə. Məndə kuknada blender ondan yekədir də yəni. Aha, yekə tank da gördüm. Of, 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 heç xoşuma gəlmədi bu. Oy da, çox pis qoydu ha. Bu çox pis dəydi. Ən yaxşısı belə olar, bax. Aha, balaca da gəldi. Balaca. Gecədən təmir edəyə bir. Xiyara bax. Nəsə döndərə bilmirəm. Bu istiqamətə döndərə bilmirəm. Bu istiqamətə bax belə döndər. Oy, oy, oy! Həbs qoydu la xırda. Hələ buna bax, hələ buna, buna. So, bu da getdi. Partladaq burada nə görürüksə, nə texnika varsa hamısını partladırıq. Kim qoyur mənə? Hardan qoyur özdə? Ha, gördüm ə, bu cıqqılı qoyurmuş. Canım da 50-yə düşüb, gözlə, gözlə, gözlə. Oy, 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 yaxşı əlamət deyil, ölürəm. Yaxşı əlamət deyil. Təmir elə, təmir elə, tez tez, tez tez. Davay, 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 davay. O cıqbulunu heç görmədim ya orada. Çolaq. Bu da belə. Aha, başqa kim var burada xırda xırda? Hə, kontratak gücünü partlatmaq belə deyir. Hanı kontratak gücü? Gözlə, təmir edeyim, sonra özüm eləyərsiniz, gözlə. Yəqin ki, qalaqdakını deyir, orada görürsünüz, qırmızı işarə var. Yəqin ki, onu deyir məhv belə. O, tərtəmiz oldu tank. Yaxşı, gedək. Gedək, qalaqdakıları da məhv eləyək. Qabaqdakı post. Aa, qabaqdadılar. Alatan oradadılar. Üç dənədilər ya. Mən bunu partlatmaq istəyirəm. Aa, təbii ki, nah, septim partlatdı bunu. İçində adamlar töküləcəz, xırda xırda. Oy, oy, canım az deyil mənim. Çox pis, çox pis, çox pis, canım azdır, 38. Və qabaqda da tank gəlir. Oy, belə şey eləməyin, yox.
Olmaz böyle şeyleme. Olmaz böyle şeyleme. Böyle olmaz, olmaz, olmaz böyle eləmək. Qobidən tez təmir eləyək. Bir 50-yə qədər çatdıraq. O birisi yekə tank gəldi çünki. Uf, gəldi ki. Gələn kim deyilə pis qoyur ki? Oy! Xırdalar mənə əsəb eləyir, buna bax. Dedim axı patlatmaq lazımdır ki. Bax, şo getdilər xırdalar. Xırdalar getdilər, qaldı yekə. Yekəni də görə bilmirəm. Ah. Loxdur çünki yekə burada. Gör nə qarmaq istəyir. Ay sağ ol, sən o tərəfə döndər, böyrünü aç, arxana aç, qəşək, getdi, bu qədər. Ha, yenə! Yenə! Bəs eləmədi, burad, məncə bəs deyil. Valla bu mouse'un prototipi deyil bu. Mouse bu ağır Alman tankıdır. O bir dənə qoysa mən cırıq cırıq olmalıyım da məntiqə görə. Qəşək. Buna bax. Onlar ağır tanklardır. Onlara qarşı mən nəfər döyüşəcəm. Məncə bizim burada sonumuz gəlir artıq. Yəni süjet xəttinə görə sonumuz. Çünki bunlarla dalaşmağı belə qeyri-mümkündür də yəni. Ağır tankla mən nətər dalaşmı? Oh, partladım ha. Partladım sən öl. Qəşək, ikincisini də partladım. İndi xırda bizi öldürəcək bax. Xırda gələnə qədər təmir eləyim. Şo qurtardı. Aa yox, şükür, şükür, şükür. Elə bildim burada ölməli idi. Elə özüm rahatlamışdım ki, vəsa da ölürəm də burada. Day, day, bundan sonra davam eləməsəm də olar. Rahat buraxım öldüm. Ha, deməli kapitan bizdə yaralı idi bu arada. Və yavaş-yavaş. Sür, sür, artilleriya var. Oy, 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 oy. Sö, çıxdıq, qaçdıq, davay, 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 kapitan ara... Bumbara görürəm orada. Oy. Mən gördüm, sən niyə görmədin? Və sö, qutardı. Tankımıza raket qoydular. Sö, bu getdi. Belə, yazıq. Kapitan da ölür burada. Güləsi qutardı. Aa, partladacaq tank hamısını. Tank partlayacaq. Sorry, Bex. Bağışda Bex. E, vəsio. Mələ, yazıq Bex, ayda. O boyda adam öldü, heç biri vecimə deyib, tank vecimə deyib.
Gözəl də tank idi. Nəysə yox. Hamısı getdi. Hamısı öldü. Bir dənə Edward'dan başqa. Və əvvəldə gördüyümüz səhnə. Bu əllər qan içində. Əlzəhlər. Edward. Aa, bu ölmədi elə. Öl qutar da. Ya yox. Aa, yox, ölmədi. Ölmədi, şükür. Hə, indi nə qarırıq? Sürücü. Özümüzü öldürürük. Gedirik. Gedək də, gedək bura, gedək. Əlcəhləri atdı, çıxdı, getdi. Maraqlıdır bundan sonra nə? Yəni bundan sonra nə olacaq? Məncə bölümü burada bitirə bilərəm. Hə, 300-dən çox tank Kambray ikinci döyüşündə şey oldu da, yəni iştirak elədi. Nəysə bölümü burada bitirə bilərik. Hə, bir ay sonra müharibə bitdi. Bölümü burada bitirə bilərik. Mən Septim, Triginta Septim kanala baxırdınız. Battlefield 1 seriyasıdır. Like atmağı və rəy yazmağı unutmayın.